Selamun aleyküm, amın yine taksi blogundan salmıyorum. Demek ki hal-hazırda gedirəm qonağın dalıca bir transfer veriblər aeroporta, onu eləyəcək. Daha sonra böyük ehtimal ki yağ dəyişməyə getməliyəm, maşın yağını dəyişməliyəm. Bir iki də öz işlərim var, dedim elə indidən başlayayım çəkilişə ki bəlkə ortada nəsə maraqlı bir şey oldu. Sabahdan, çünki inşallah turum başlayır, o yüzden taksi vlogları çəkməyə inanmıram ki vaxtım ola, çünki turun bir çox hissəsin rayonlarda olacağım. Qəbələ, Şəki, Quba, bir də Şaxdağ. Biraz uzun turdur. Martın 1-nə kimi inşallah turda olacaq. O yüzden dedim bugünləri bir taksi vlogu çəkim. İnşallah arada vaxt olsa və çəkilişdə iştirak eləmək istəyən olsa istəyərəm ki taksi podkastları çəkim. Taksi podkastları hələ ki çəkilişdə iştirak eləmək istəyənlər yoxdur. Buradan da onlara səslənirəm. 20 AZN ödəniş olunur podkastda çəkilmək üçün. Podkastların heç bir fərqi yoxdur. Bircə şərt odur ki təkrar maşın olmasın. Yəni mən bəzi maşınları çəkmişəm. Məsələn, Prius çəkmişəm. Demək, Kia Sportage çəkmişəm. Devon Exia köhnələrdən çəkmişəm. 2 dəfə Prius çəkmişəm. Kia Ceed. Bir də Chevrolet Bolt. Hə, bir də ki, bu məşhur biraz rating, biraz baxış yığan BMW fon dizel çəkmişəm. Yəni, benzin də olsa benzin çəkə bilərəm. Fərqi yoxdur. Belə, çəkilişdə iştirak eləmək istəyənlər yazsın. İndi gedək Winter Park'a, qonağı götürək, aparaq atələ, ondan sonra davam edəcəyik inşallah. Qonağı yola saldım, aeroportda indi sifarişin olmasın çox da inandırıcı deyil. Amma bir 15-20 dəqiqədən sonra ard-arda iki reis düşür. Yarım saat sonra biri düşür. Yəni 3-4 dənə reis düşür. Biri də indi bu yaxın bir 10 dəqiqə bundan qabaq falan düşüb. Onların çıxması, keçməsi bir az vaxt çəkəcək. O yüzdən qalıb gözləməyə çox vaxtı demək olar ki qalmıram. Yəni belə deyək. Çünki qaldıqca qalarsan, aeroport belə bir qəribə bir yerdir. Qaldıqca dəqiqəni dəqiqəyə satırsan ki indi verər, bu dəqiqə verər, indi verər, sifarişi bu dəqiqə verər. Yəni bir də ayılırsan ki nə bilim Instagrama, TikToka falan girmisən, 2 saatdir sən demə aeroportdasan, bir sifariş də yoxdur. O yüzdən çox vaxtı elə ilk bu 15 dəqiqə ki pulsuzdur, onu gözləyirəm. Yəni elə edirəm ki yəni heç bir maddə ödəniş yazmasın. Bilmirəm, hərə özünə görə də necə istəyirsiniz eləyin, amma mənim son zamanlar seçdiyim yol budur. Hə, görsəm ki, məsələn, axşam çağıdır, 8-dir, 9-dur, 10-dur. Zatən şəhərdə iş yoxdur. Onda qalıb gözləyərəm ki, daha aeroportda da qalım gözləyim. Şəhərdə zatən iş yoxdur, yəni buradan durum gedim şəhərə. Amma gün ərzində, əgər iş varsa şəhərdə, tövsiyə eləmirəm aeroportda qalmağa. Ekonomlar, məsələn, binəyə gedə bilər, Ramaniyə gedə bilər, Razinə gedə bilər. Yəni, çox yerə gedə bilərsiniz. Yəni, orada durub boş-boşuna dayanmaqdansa, ondansa gedin şəhərə. Belə indi gedirəm yağ dəyişməyə, çünki maşın yağını təxminən 8600 sürmüşəm. Yəni, vaxtından biraz keçirmişəm. Sabahdan da tur başlayıb, bilmirəm, vaxtım olacaq, olmayacaq. Daha sonra rayonlar, o yüzdən maşına qulluq lazımdır. Gedək yağı dəyişək, ondan sonra inşallah baxacaq. Gəldim yağ dəyişməyə, yağı dəyişirik. Hava filtrim, bir də yağ filtrim. Və
servis vloglarından sizə tanış olan Sərxan, servis vloglarını kim izləyibsə Sərxanı tanıyır. Antifriz də vaxtı olunur, bunlar hamısı pulsuzdur. Yağımız buradadır. Dəyişdiyim yağ da Alpindir. 5.30. Yağı dəyişdik. Alpin 5.30 LA. Demək, yemək üçün evə gəldim. Yəni bir də şey sizə çatdırmaq istəyirəm, yəni tövsiyə edirəm və bunu bir neçə nəfərdən də eşitmişəm. Ümumiləşdirib bir fikir deyirəm. Taksidə işləyənlər, gəlmək istəyənlər, fərqi yoxdur. Belə bir məsləhətim var, indi eşidərsiz, sağ olun, eşitməsəz, iki dəfə sağ olun. Yəni çalışın yeməyə çöldə bir 3 manat, 5 manat nə yiyə bilirsinizsə yiyin, amma evə gəlməyin. Yəni, indi evdəki yeməyə çöldəki yerim vermir falan filan bu şeylərə görə demirəm. O sözsüz, yəni gəlin o yeməyi axşam yiyin. Amma gün ortaya, ümumiyyətlə elisi axşama da, eğer gün ortanı tezimizsə, bilmirəm, sizdə də mənim kimi rejimsizliyi var yoxsa yox, taksi üzrənin çoxsunda rejimsizliyi olur. Çalışın gəlməyin, çünki gəlirsən evə, istər istəməz, deyirsən ki, abi, yarım saata çıxıram, yarım saata çıxmam mümkün deyil. Hər mən gəlib yarım saata evdən çıxdığım çox-çox nadir hallarda olub. Yəni 100 dəfə gəlmişəmsə onun 98-ində evdən istəmədiyim vaxta çıxmışam. Saat, belə deyəkdir, saat 6-ya işləmiş gəlmişəm, saat 8-in yarısı evdən çıxıram. 2 saat yarım bir yemək və namaz üçün evə gəlmişdim. Yəni çox da gec çıxdım. İndi də gedirəm Lidr TV tərəfə. Bunu da sizə tövsiyə eləmirəm. Kimsə harasa çağırırsa gedəsiz. Müəyyən bir vaxt ayırın özünüzə. Əgər qazancınız sırf bundan asılıdırsa, əgər qazanmaq istəyirsiniz ümumiyyətlə, çalışın. Ora, bura, çayxana falan filan yerlərə getməyin. Düzdür, mənim gedə-gedə deməyə haqqım yoxdur və sözümdə belə deyək, haqq yoxdur deyə mən səsim eşidilməyəcək. Amma nəzər alın ki, mən turizmdə də artıq faiz etibarından daha çox işləyirəm. Yəni, taksidə ən çox işlədiyim vaxtlardan söhbət gedirsə, bu sizə heç bir xeyir gətirməyəcək. Yəni, əksər hallarda, demirəm, gedib kimdənsə oturub iş görüşməsi və yaxud da kimdənsə nəsə ağıl-ağıl eləyərsiniz. O başqa məsələ, söhbət ondan getmir. Amma boş-boşuna gedib domino, nərd falan, yəni bu söhbətlər üçün gedəcəksinizsə, yəni taksi işi sizlik deyil. Yəni taksi belə şey sevmir. Bir dəfə Orxanla podcastda da Orxan da hətta bunu demişdi və mən də yaşadıqlarımdan bunu bilirdim ki, taksi ilə heç uyğun gəlmir. Baxın, yenə də məsləhət sizin. Bunu yaşlı pakaliniyə demirəm, cavan pakaliniyə deyirəm. Mən və məndən aşağı olan və yaxud da taksidə stajı az olan insanlara demək istəyirəm ki, taksi rejimi sevir. Necə ki, digər insanlar 8-də, 9-da işə gedib 6-da çıxırsa, siz də özünüzə müəyyən qrafik düzənləyin ki, taksidən nəsə bir xeyir götürə biləsiniz, nəsə qazana biləsiniz, yəni illəriniz boşa getməsin. Məqsəd qoyun, hədəf qoyun. Məsələn, bu pulu günləri cibimə qoymasam gedin, getmərəm. Onda nə istəyirsiniz eləyin. Əgər sizdə o iradə varsa ki, bəli, mən binləri 40 manatı cibimə, kaşlokuma, maşına, arası olsa, qırağa qoyub evə getməyəcəm. Belə bir məqsəd qoyub, arxasında dura bilirsinizsə, pajalusta, nə istəyirsiniz eləyin gün ərzində. Amma əgər yox, onu eləyə bilmirsinizsə, çalışın özünüzə qrafik düzənləyin, müəyyən bir qrafikdə işləyin. Belə, müəyyən bir fasilə bilmirəm, 2 saatımı, 3 saatımı fasilədən sonra yenidən
efirdə olacağıq. Bilmirəm. Mənim bu günləri qarşılamam var. Yəni öz qonağımı bu gün gecə qarşılayıram. Reis də 04:15-də olmalıdır. İndi gec gələcəyimi, tez gələcəyimi bilmirəm, amma yəni minimum saat 5-də mən aeroportdan çıxıb, 6-nın yarısı qonağı qoyub falan, yəni gecə də yuxumuza haram qatacaq. O yüzden bilmirəm, bəlkə gecə aeroportda onu qarşılamağa qədər işlədim, bəlkə işləmədim. İndi ona baxarıq inşallah, izləmədə olun. Əgər bu videonun davamı gəlibsə, demək ki, işləyirəm. Yenidən davam edir işimizə, saat 10-dan çıxmışam. Demək, Uber'in biznes tarifi və Bolt'un komfortu. Əslində, taksi vlogu tam olaraq da indi başlayır. Görək, gecə kimi nə işləyə bilirik. İndiyə kimi 82 km maşın sürmüşük. Bu arada Nail kəmərliyini də gördük. İstədim yaxınlaşım, YouTube'un biraz sirlərindən öyrənim. Yarım milyon abunəni keçib. Sonra başa düşdüm ki, onun elədiyim mövzu biraz aktual mövzudur. Bizim ona abunədə çatmamız qeyri-mümkündür. Amma sayənizdə heç olmasa bu illəri 10 min olmaq istəyirəm, yəni Nail 600 min desən keçib, biz heç olmasa bu illəri 10 min olaq. Belə görək nə olacaq. Birinci günün axşamından o qədər də belə bir böyük bir şey gözləmirəm. Birinci günləri gün ərzində iş olur, axşamları və gecəsi iş çox zəif olur, amma yenə də qismət görək nə olur. Belə elmlərdə dayanmaqla deyil, sifariş yoxdur. Saat artıq 11-15 dəqiqə qalıb. Valla taksidə keçəndə və ki vlogda da çəkdim bir abırçılıq. Yenə çıxmışam çəkiliş eləməyə ki, çoxumuzda 2 dənə nəsə bir gedişdən nəsə göstərə bilim sizə. Amma ki real görüntü budur ki, yəni sifariş yoxdur. Demək, 1-2 bu ötən vlogdan sonra və bilirəm ki, bu vlogdan da sonra yenə də suallar gələcək. O yüzdən belə bir qərar gəldim ki, biraz danışım sizə bu turizmlə bağlı. O ara gedir, nəsə götürək. Siyaqıl şallıq sarayı. Xalqlara. Turizm barədə indi bu sifarişi icra eləyim nəsə. Ondan sonra yəqin ki, boşluq olacaq. Sizə turizmlə bağlı bütün suallarınıza cavab verəcəm. Çünki dəhşətli dərəcədə çox mesajlar gəldi. Necə qoşula bilərik, necə işləyə bilərik, necə eləyə bilərik. O barədə sizə məlumat verəcəm. Gəldik Siyaqıl Şadlıq Sarayına tərəf xalqlara. Qiymət 11.40 idi. Müştəri sağ olsun, ödənişi kartı attı. Yəni, kartına sifariş də verə bilərdi, amma bu 23 km 29 dəqiqəmizi aldı. Qiymət məncə normal idi. Müştəri sağ olsun, kartla ödəyə bildiyi halda dedi ki, qardaş, kartdan kartı ata bilərəm. Dedim ki, əlbəttə ata bilərsiniz. Yəni. Sağ olsun belə müştərilər. Yəni, müştərilərdən izləyənlər varsa, bax, bunu bütün taksi sürücüləri bəyənir. Yəni, kartla sifariş etmək əvəzinə, yəni naxt sifariş verin. Əgər oradan 5 qəpik, 10 qəpik cashback güdmürsünüzsə və həmən pulu elə sürücünün kartına atın. Yəni bu daha rahatdır. Nəinki kartla verirsiniz. İndi Bolt həftədə bir dəfə verir ödənişləri. Yangodasa düzdür, gündəlik çıxarmaq üçün bir çox taksi parklarının İBEX proqramı var, oradan pulu gündəlik çıxarmaq olur, amma yenə də oradan da faiz tutur. Yəni, hər bir halda ən yaxşı üsul bizlər üçün, taksi sürücülər üçün kartdan karta atılmasıdır.
Bu arada çirkin yağış yağır. Böyle saat 12 işleyip Bolt'ta istikamet vurdu yüzü şehre. Biraz gözlüğe göre ne olur? Uber'den bir şey gözlemirəm. Şehrin ortasında hiç biznes siparişi yok idi. Halklarda inanmıyorum ola. Ama yine de kismet. Göre ne olur. Demek halklarda da bir saat kaldım. Hal-hazırda saat 1'e kalıp. Təxminim saat 1. 12 12 bir işlemiş. Bu pencere tarafta mı burada bir de kadın yakınlaşıp iki nəfər de biri burada dayanıp biri maşın burasında. Bir de cevap pencereden benimle nasıl danışır verir bilirim onu işitirəm. Şimdi açtım kapını deyirəm buyurun xala. Ve de yaşlı da olardı təxminən bir 70 falan 65-70. Üst başımdan da bilinir ki biraz kasıbdır. Benim de maşım üstünde ne şaşkı var, ne bir şey var. Yani hardan bildim ben taksiyem veya da hiç bilmedi kim oldu diye yakınlaştı. Neyse. Deyin ne yapalım 3 manata apararsınız. Özü bək çəkəlirdi. Yani bərk çəkəlirdi. Yani bir dənə sözü 5 dəfə deyirdi. Məni. Çəkələmək nevi ki başqa forması kim gəldi. Yoxsa mən elə bildim çəkəliydi. Yoxsa İçkiliydi diye çekilirdin. Onun içkili olduğunu maşın oturduğundan sonra bildim. Neyse mən apararsız dedim ki 3 manat dedim ehtiyac yoxdur oturum pulsuz apararım. Ben de göy yaxşılıq eləmək üçün. Şimdi geldi otur oburundan başım sağ ollaşdı. Geldi oturdu. Başladı ki çok sağ ol. Ne bileyim. Allah razı olsun. Allah yox. O şimdi çok sağ ol. Sən haralısan deyirəm Lənkəranlı. Ana yaxşı. Nə bilim. Flankes yaralı olanda balnitsada bir dənə Lənkəranlı var idi. Şimdi sonra soruşur ki sən har sizin bəs bu sual da belə qəribə çıxır. Üzürlər sabırın belə sizin nəslimiz artıq. Deyirəm elə Lənkəranlı. Mən də Lənkəranlıyam, ailəm də Lənkəranlıdır. Hə. Çox sağ ol, çox sağ ol, çox sağ ol, çox sağ ol. Mənim oğlum Murovdadır. Mən nə bilim nədir? Sən neçə yaşın var? Deyirəm 31 yaşım var. Çox deyir ki, yəni konkret burada bir dənə kamera əskikdir. Yəni mən bir dənə kamera alacağam. Doğrudan arada adam böyle başdan maraqlı əhvalatlar gəlir. Adam onu çəkib paylaşar. Nəsə, sonra başladı Allah'a qurban olum, yazıqdı onun evlatları, valla. Sonra başladı telefonu açıb ki, bəs dirənib ki, mənə, yo, mən sən qızımı göstərim. Deyirəm, ay, ehtiyac yoxdur, bibi. Yo, göstərim. Deyirəm ki, ehtiyac yoxdur da, sən harda düşürsən, mən də söhbəti fırladıram. Niyə yapıldı, deyirəm, ay, yaxşı, bir deyə çatırıq. Açdı telefonunu, çıxardıb. İki kızı var, böyle başa düştüm. Birinin kızın toy şekillerini gösterir. Bu mənim ərimdir, bu mənim nə bilim kızımdır, Aygündür. Bu nə bilim filan kəsdir, o bir kızın adını deyir, onun yada yadımdan çıxdı. Və sən onun nömrəsini verərəm, ondan danışarsan. Valla onun evlatları da oradan da yazıqdır. Yani belə analar var. Deyirəm, ehtiyac yoxdur. Deyirsiz, yox, sənin kızın var. Deyirəm, var. Niyə pula indi çatmış? Deyirəm, harada düşürsən bibi? Deyir ki, hə, buradan yuxarıda. Deyirəm, yaxşı fırlandım, mən də belə əsəblə maşını sürürəm. Deyirəm, bir günləri mənə belə bir əhvalat. Nəsə, uzun uzadı danışmaq istəmirəm. İş də yox. İş də sıfır. Bu da mənim başıma gələn hadisə. Karaci konkret həvəsdən düşdüm. Gedim biraz 5 işləmişə kimi vaxtımı öldürüm. Dost qardaşla biraz görüşək 50 qəpiydə. Başımıza gələn maraqlı belə bir tip söhbətlər varsa gəlin oturaq podkastda danışaq.
Ama real hadiselerden. Stati, mənə de burada xəttdən çıxdım, indi selfie gəlib. Selfie'dan keçək. Uber'in biznesinden de ümumiyyət də yani xəbər yoxdur. Heç bir dənə sifariş verib yalandan imtina edən də yoxdur. Çok sağ ol, ay Faris. Neyin? Çok sağ ol, ay Faris. Ha, onu sürsem o geldi. Yaxşı oldu. Belə, ümumi sürmüşü 132 km. Qazancımız da heç nə. Allah'a qurban olum. Bu arada yağış da yağdı, maşını yuzdurmuşdum ki, güya bir günləri qonaq qarşılayacağım. Maşın da pis günə düşdü. Cəmi iki dənə sifarişimiz olub da, bir aeroport transferi eləmişik, bir də 12 manata bir dənə sifariş. Belə, indi 4-ə kimi biraz vaxt öldürək. Qismət olsa bəlkə biraz da işlədik və yaxud da aeroporta gedəndə bəlkə bir müştəri tapdıq. Artıq saat 1-ə qalıb 10 dəqiqə. Demək belə saat gecə 4-də işləyib düşdüm şəhərə ki, aeroport istiqamətində vurmuşam həm Uber, həm Bolt-da. Birdən sifariş olar, olmazsa da zaten getməli, qonağı qarşılamaq lazımdır. Qonağın Flyradardan yoxlamışam reysi biraz tez düşəcək. Biraz deyəndə bir 25 dəqiqə falan tez düşməlidir reysi. Bizim xeyrimizə də tez düşməsi, tez gedər yevə. Çünki açıqcası biraz yuxu tuturur adamı. İndi elə şəhərdə biraz dayanacağım bir yerdə mərkəzdə. Bir 5-10 dəqiqə gözlüyüm. Sifariş verdisə verdi, vermədisə gedək. Bir də bir bəyaları turizm söhbəti yarda qaldı. Demək, turizmdə sırf olaraq işləyənlər, əgər kimsə baxır, izləyirsə, amma xahiş edirəm hazır kadrlar, çünki yeni bu işə gəlmək istəyənlər çoxdur. Mənə də işi verənlər əsas istəyirlər işi bilən adamlar. Yəni, işi bilməyən adamlar, inşallah mən yay qabağı elan verəcəm və deyəcəm, kim ki işləmək istəyir, yeni işə başlamaq istəyir, maşına uyğundursa, dil biliyi 50%-dən yuxarı danışıq səviyyəsi varsa, yəni salam, sağ ol, gətir, götür, neçəyədir bu tip söhbətlər yox. Əməlli başda, yəni müştərilər, çünki indikilər danışıq istəyirlər, yəni sürücü danışmadısa, yəni bunu problem olaraq görüb və sürücünü avtomatik olaraq dəyişirlər. O yüzden dil biliyi vacibdir. Amma indi hal-hazırda kimlər ki işləyir, ərəb dilli, ingilis dilli işləyib, bir yarım il, bir il, fərqi yoxdur. Yəni, iş təcrübəsi olan kimlər varsa, zəhmət olmasa, rəylərdə mənə yazsınlar. Və yaxud da 055-723-4482 WhatsApp-da mənə yazın, nə maşındır, nə qədər müddət işləmişsiniz və hansı dildə bilirsiniz. Yəni, ərəb və yaxud da ingilis. Çox xahiş edirəm, rus dili bilənlər yazmasın, qurban olaram sizə. Yəni, mən də bilirəm, 11 il məktəb oxumuşam rus dilində, bir 4 ildə universitet oxumuşam rus dilində. Yəni, ruslar ümumiyyətlə bilin ki, tur götürmür. Yəni, turizmdə mən 2 il işləyirəm, bir dənə rusla işləyən bələdçi sürücü görməmişəm. Ruslar yalnız rayona gedəndə, onu da keç orada sürücü istəmirlər. Onlara elə bir dənə lazımdır ki, qoy qayıt, qaydanda da gərib götürərsən. Onlar da çoxsu Bolt, Comfort, Comfort Plus, Business. Buradan sifariş verib, gedirlər və yaxud da haradansa bir dənə şəhərdə taksiyə falan oturanda, məsələn ona təklif edir ki, istəyirsənsə, biz filan vaxtı gedəcək, yapar bizi düşürdü. Yəni, ruslar turizmdə, yəni bu mənim
kanalımda gördüyünüz tur vloglarındakı o ərəblər, hindistanlılar gəlir. Onlar kimi tur götürən yoxdur. Yəni ruslar götürmür. Rus dillilər ümumiyyətlə xahiş edirəm yazmayın ki, mən dil olaraq rus dilini bilirəm. Rus dilli ümumiyyətlə tur yoxdur. Gələn müştərilərin yüzündən 50-si ərəbdir, 50-si hindistanlılardır. İngilis dili bilmək, yəni hər iki tərəfindən işləyə bilirsən. Ərəb dillər ancaq ərəblərlə işləyə bilirlər. Yəni hansı dil bilirsinizsə, hansı səviyyədə ona uyğun və yaxud işləmirsinizsə, deyin ki, mən işləmişəm, bu qədər işləmişəm. Yəni bir dənə, iki dənə tur aparanlar yox. Əməlli başlı bu işlə məşğul olan adamlar varsa, yazsın. Çünki bəzən məndən sürücü soruşurlar, abi, məsələn, paket var, işləmək istəyən var, tanış var, uşaqlardan kim boşdur? Məsələn, mənim bir-iki nəfər ətrafımda adam var ki, məsələn, onlara zəng vururam. İşim var, var, yoxdursa verirəm paket, işləyirlər. Yəni, heç bir təmənnam yoxdur, heç bir şey yoxdur. Sadəcə olaraq belə bir yüngül şərait yarada bilərəm. O da ki, indi turlar belə də çox deyil. Yəni, hətta daimi turda işləyənlərin özlərinin belə bu dəqiqə turları yoxdur. Ona görə də bu turizmdə işlər necədir, onu sizə izah edim. Hər kim ki işləyir, ancaq öz ətrafında işi verir. Yəni, əmoğlu, qardaş, xalaoğlu, bibioğlu bunlara verir və 5 dənə, 3 dənə yolda, orada, burada, Qəbələdə, Qubada tanış olduğu müəyyən sürücülərlə görür ki, mənə bab adamdır, onlarla başlayır. Üstündə Bolt'un reklamını vurub Vito. Hayfa Vito'dan. Onu verərdim, biz turda işləyərdik. Fərqi yoxdur. Həm də bu Vito görmüşkən yadıma düşdü. Vito və yaxud da Sedan. Fərqi yoxdur. Yazın. İşləmişəm. Və yaxud da mənə birbaşa WhatsApp-da yazın. Rəylərdə yazın. Mən özüm sizlə əlaqəyə keçəcəm inşallah. Belə elanım bundan ibarət idi. İşləyənlər yenə deyirəm yazsınlar. Calıyım. İş olanda verəcəklər. Yəni bu dəqiqə iş partlamır, çox deyil. İndi sezonun çox aşağı olan vəziyyətidir. Turlar, paketlər, müştərilər çoxluq təşkillədiyi vaxt haradasa orucluqdan sonra başlayacaq inşallah sezon. Ta ki, avqust ayına kimi, avqust ayında yenə də işlər zəifləyəcək. Belə. İndi aeroportu vurmuşuq, hələ ki bir xəbər yoxdur. 5-10 dəqiqədə dayanıb inşallah gedəcəm aeroporta. Deməli, saat 4-ə qalmış 25 dəqiqə, artıq şəhərdən çıxdıq. Hal-hazırda 4-ə qalıb 10 dəqiqə. Samolyot təxminən bir 5 dəqiqə bundan qabaq düşüb. İndi qonaq da harada olsa bir 15-20 dəqiqə falan çıxacaq. Biz də aeroporta demək olar ki, çatırıq bir 5 dəqiqə qalıb. Elə vaxtı içəri girəcəm ki, qonağı tez götürüb çıxım. Həmən 15 dəqiqəni keçməyim. İnşallah ki, keçməliyik. Qonağa da artıq yazmışam ki, bagajı götürəndə mənə xəbər elə. Belə, nə Uber, nə Bolt'dan heç birindən xəbər çıxmadı əlbəttə ki. Ola bilmirəm, bu taksidə, yəni, tam da göstərə bilmədim, amma başa düşdüm ki, taksi hələ də uçurum vəziyyətindədir fevral ayına görə. İnşallah martın əvvəlləri biraz diriləcək, amma sonra təəssüf ki, yenə də işlər zəifləyəcək. Çünki Ramazan ayı gəlir, yenə də gediş-gəliş, belə deyək, tərpəniş olmayacaq taksidə. İnşallah ki, gələk aprel ayına qədər dözümlü olaq. Ondan sonra ta avqusta kimi inşallah işlər yaxşı olacaq. Belə qonağı qarşılayım, aparım otelə yerləşdirim. Yəqin ki saat 5 olar. Yəni hesablamalı falan bir şey olmadı. Sadəcə olaraq sonuncu günümdür deyə, sabahdan boş vaxt olmayacaq deyə ona görə dedim ki sizin üçün bu çəkilişi edeyim. Nə qədər maraqlı oldu, olmadı bilmirəm, üzrlü hesab eləyin. Amma dəstəyinizi əlbəttə ki gözləyirəm. Yəni like-la kanalımıza dəstək ola bilərsiniz.
konağı yerleştirdi otelə. Midtown oteldə qalacaq qonağımız. Düzdür, belə bir Bakıda cəmi 3 gecə olacaq. Qalan günləri Qəbələ ilk 2 gün, 2 gecə 3 gün olacaq Qəbələdə, sonra Şəkidə, sonra Bakıya qayıdırıq. Sonra gedirik Qubaya. 2 gecə Qubada, 2 gecə Şaxdağda. Sonra sonuncu 2 günü Bakıda. İnşallah sadəcə olaraq tur vloqu çəkmək istəmirəm, çünki tur vloqları izlənmir. Düzdür, rəylərdə yazanlar inanıram ki, hamısı izləyir mənim tur vloqlarımı, amma böyük əksəriyyət tur vloqlarını izlənmir. Bəyənmə gəlmir, izlənmə olmur deyə. Ümumi olaraq mənim bütün YouTube statistikama təsir edir və ondan sonra da gələn videolara çox böyük təsiri olur. Bəlkə turdan qısa bir vloqlar Şaxdağa ayrı və yaxud da Qəbələsi ayrı, Şəkisi ayrı, bəlkə çəkdim. Çünki ayrıca Şaxdağ çəkdiyim vloqlar izlənilib. İndi gedək görək Qəbələdə qar olsa, Qəbələni də çəkərəm, Qəbələdə haralara getmək olur falan filan. Bu haqda sizə məlumat verərəm. Tur çox qısa olsa yəqin ki, Şəkini də birləşdirə bilərəm, amma durum mən 10 gün burada video çəkim. Axırda 1500 baxış, 100 dənə like. Valla onun əziyyətini heç istəmir. Nəinki onu montaj eləyib yükləmək, o YouTube-da onun altın üstün bəzəmək falan filan ona dəmir. Yəni, çox xahiş edirəm, rəylərdə də çoxlu tur vloqu çək falan filan. Mənə tırka verməyin. Birinci səbəbə tırkaya getmişəm, uzun-uzadı 10 gün, 1 həftəlik vloqları çəkib, birləşdirib montaj etmişəm. Təsəffürün 10 gün mən səhərdən axşama kimi çəkiliş elə, düzdür, qısa-qısa da olsa, amma hara çatdın çək, nə neçiyədin, nə qədər maşın hara getdin, nə qədər sürdük, haraları gəzdik, haraları getmək lazımdır, nəyi necə eləmək lazımdır. Maşallah, bol informasiyalı video olur, digər ki, izlənmir. Yəqin ki, maraqlı deyil. O yüzden elə adi bir gün içərisində taksi vlogu 3 saat, 4 saatlıq vaxtımı ayırıb çəkəndə onun bir 40 dəqiqəsini o daha çox izləndir. O yüzden üzüldü biləsiz. Qonaqlarım yaxşıdır, gözüm su içir. Bundan qabaq ki, tur, taksi vlogunda sonunda da mən orada qonağı qarşıladım gecə saat 1-də və mən həmən vaxtı yadınıza gəlirsə, yəqin yaxşı izləyənlər orada mən dedim ki, qonaqdan gözüm su içmir. Qonaq yaxşı qonağa oxşamır. Elə-elə də oldu. Bir gün işlədim həmən qonaqla. Düzdür, mən şirkətə yazdım ki, bunu əvəz eləyim başqa sürücü ilə. Qonaq oğlan dedi ki, bu şirkətlə təzə işləyirik. Yəni, bir təhər yola ver, səbir elə. Dedim, yaxşı baş üstə. Amma qonaq özü niyəsə mənə dəyişdi, yəni sürücünü istəmədi, sürücünü dəyişdirdilər. Dedim, tamam, okey, o yüzdən 3 gün, 4 günüm də getdi boşa, başqa turları da götürə bilmədim. Qaraçı boş-boşuna vaxtımı sərf etmiş oldum. İndi oradan da cəmi bir gün Bakı turunun və aeroport transferini sadəcə olaraq pulunu alacam. Yəni cəmi 70 manat pul aldım, halbuki turun qiyməti təxminən bir 500-510 manat idi. Nəysə, qismət ruzi Allahdan. Yeni turumuz gəlib 10 günlük. İnşallah ki, yaxşı olar. Belə, bu videonu elə buralarda da bitirəcəm. Niyə? Çünki bir taksi gedişləri göstərə bilmədim. Çünki hər yerdə 1 saat gözləməklə orada dayan, burada dayan, sonra ora get, bura get. Yəni, bir dənə cəmi mənim 12 manatlıq gedişim olub. 2 dənə də bu videonun əvvəlində və sonunda gördüyünüz bu transferlər oldu. 20-20-40 və 12 manatda taksidən bir dənə cəmi gediş edə bildim. Gəlib özümüzə təzə telefon tutacaq alaq, neysə.
işte 9 kilometrdir, sərfiyyat 7.7. Dəvət satana kimi də yəqin ki bu bir 200-ə yaxın olacaq, 198 falan. Təxminən yanacaq və amortizasiya xərclərinin ikisinə bir yerdə 25 manat rasxodumuz var. 42 manatda gəlirimiz. Belə, yəni orada belə bir şey qalmır. 17 manat puldur. O da bilirsiniz ki, elə yəni bir dənə çay içdim, bir dənə nə bilim, siqaretin puludur. Allah bərəkət versin, düzdür, amma ki yəni bugünkü gündə nə taksi üçün bu puldur, nə də adi bir başqa bir sıradan bir insan üçün 17 manat çox az puldur. Allah bərəkət versin, düzdür, söhbət ondan gedmir, amma reallıq budur. Belə, bu videoda da bu qədər. İzlədiyiniz üçün çox sağ olun. Bəyənib abunə olmağa, kanala dəstək üçün yaddan çıxarmayın zəhmət olmasa. İnşallah gələn videolarda səslənərik. Allah hamımızın ruzusunu yetirsin. Sağ olun.